Evde oradadır. Mane olmağa çalışır. İndi Efran İsmailov hakimin işarəsini gözləyir. Emil Babayev sanki peyk antenası quraşdırırmış kimi sağa sola çəkdi. Efran işarə gəldi və gol! Və gol, və gol, və gol! Qarabağ hesabı açır. Qarşılaşmanın 90-cı dəqiqəsində azlıqda oynayan Qarabağ istədiyi qolu vurdu. Efran İsmailov möhtəşəm zərbə ilə hesabı açdı. Səvail 90 dəqiqə dözə bildi yalnız. Qolun təkrarını bir daha izləyəcəyik. Efran İsmailov Qurban Qurbanovun əvəz etmə sözünü doğrultdu. Efran İsmailovun möhtəşəm zərbəsini, möhtəşəm qolunun təkrarını bir daha izləyək. Efran İsmailov Qarabağın istədiyi qolu 90-cı dəqiqədə cərimə zərbəsindən vurdu.